Murad Sadədinovla ətraflı danışacağıq. Hər vaxtınız xeyir olsun. Buyurun. Murad bəy, xoş gördük sizi studiyamızda. Hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Xeyir olsun. Murad bəy, BMT Təhlükəsizlik Şurası yenə Ermənistanın xahişi ilə bu sərhəddə baş verənə, daha doğrusu Xankəndi yolunda baş verənlərlə bağlı müzakirələr aparmaq niyyətindədirlər. 30 ilə yaxındır ki, Azərbaycanın heç bir tələblərini yerinə yetirməyən bu qurum yenə Ermənistan xahişi ilə bu məsələyə baxacaq. Hətta Azərbaycanın yanında olan bəzi dövlətlər də, olan mətbuat xidmətlərində də bəzi bizə qarşı məlumatlar yayılır. Necə etməliyi, təbliğat sizcə necə aparılmalıdır? Buna bağlı fikirlərinizi ilk olaraq öyrənək. Təəssüflər olsun ki, bəli, BMT-nin Təhlükəsizlik Şurasından bizim gözləntilərimiz hər zaman böyük olub. Ona görə ki, bu demək olar ki, dünyada ən böyük ölkələr arasında bir qurumdur. Ölkələr arasında olan normal münasibətləri təmizləyən bir qurumdur. Və onun təmizləmə mexanizmi də onun qəbul elədiyi sənədlərə əsasındır. Amma Azərbaycana aid olan dövrü biz götürsək, 30 illik işqal vaxtı. Bəli, vaxtı ilə işqal dövründə Təhlükəsizlik Şurası 4 qətnamə qəbul eləmişdi ki, bir mənalı olaraq Azərbaycan ərazisindən erməni silahlı qüvvələri çıxalsın. Amma həmin o 4 qətnamənin həyata keçirilməsi üçün heç bir tədbir görmədi. Baxmayaraq ki, lazım olan anlarda, lazım olan vaxtı böyük dövlətlər hansılar ki, orada təmsil olurlar, onların maraqları ilə üst-üst gələndə həmin o qətnamələri hətta bir gün ərzində həll edirdilər, yerinə yetirirdilər. Amma Azərbaycanla bağlı bu məsələ uzandı və nəticə etibarilə həmin o qətnamələri Azərbaycan 44 günlük müharibə vaxtı yerinə yetirdi. Belə deyək ki, Azərbaycan BMT-nin Təhlükəsizlik Şurasının üstünə düşən öhdəlikləri də özü yerinə yetirdi. Amma bir gün də biz yenə də görürük ki, həmin o qurumda bəzi ölkələr, Ermənistan havadalları yenə də əsasız olaraq Azərbaycana qarşı hansısa tədbirlər görmək istəyirlər. Yəni, burada məsələ gedir, Laçın koridoruyla bağlı bilirsiniz ki, Ermənistan orada məsələlər qaldırır. Ermənistan daimi dəstəkləyən qüvvələr var. Fransa var və Fransanın təsiri altında ölkələr və s. Bunları sadalamaq istəmirəm. Bunlar çalışırlar Azərbaycana təzyiq eləsin. Amma Laçın koridoruyla bağlı məsələlər aydındır. Laçın koridorunu Azərbaycan tərəfi müharibə bitəndən sonra üç tərəfli bəyanata əsasən Azərbaycan ərazisində yaşayan ermənilər üçün humanitar məqsədlər nəzərə alaraq bu məqsəd üçün verilmişdi. Amma baxaq görə erməni tərəfi onu necə istifadə elədi. Biz gördük ki, 2 il ərzində həmən o koridor vasitəsilə təkcə bizim tərəfin aşkar olunmuş 1750 minadan söhbət gedir, keçirilib həmən o koridor vasitəsilə hələ aşkar olunmayan minaları biz demirik. Bunlar hamısı müharibə bitəndən sonra olur. Həmən o koridor vasitəsilə müxtəlif dövlətlərin nümayəndələri, vətəndaşların məhz separatizmi qızışdırmaq məqsədindən o ərazidən keçirilib, silah sursatları keçirilib. Maraqlıdır, BMT-nin Təhlükəsizlik Şurası bu məsələ niyə diqqət yetirmir? Və bu günləri onlar bizdən tələb edirlər ki, güya Azərbaycan bağlayıb bunu. Oranı Azərbaycan bağlamayıb, oranı bağlayan Rusiyadır və Rusiya həmən o Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biridir. Buyursunlar, o müraciətləri Rusiya eləsin. Amma Azərbaycan tərəfinin orada ekoaktivistləri var və onların tələbləri, yeganə tələbləri var ki, Qarabağ ərazisində qeyri-qanuni olaraq Azərbaycanın yeraltı sərvətlərinin istifadə olması qarşısı qalınmalıdır. Mən sual verərdim, siz soruşursunuz hansı təbliğat aparmalıyım. Həmən o BMT-nin Təhlükəsizlik Şurasında əyləşən 5 daimi üzvünə və o müvəqqəti olan 10 da üzvü var, daimi olan ümumi olaraq 15 üzvdir, olan hər birinə müraciət eləyədim. Olan hansı icazı verər ki, öz ərazisində hansısa başqa dövlətin, qıraq şirkətlər gəlib onların təbii sərvətlərini qeyri-qanuni olaraq istismar eləsinlər. Əgər onlar icazə verəcəklərsə, buyursunlar, onların nümunəsini biz də götürə bilərik. Amma dünyada qəbul olunmuş qaydalar var və buyursunlar, o qaydalara uyğun olaraq, həm də BMT-nin nizamnaməsinə uyğun olaraq fəaliyyət göstərsinlər. Murad bəy, digər bir istiqamət üzrə də sual vermək istəyərdik. İranla Azərbaycan arasında Araz çayının üzərində körpünün tikintisinə başlanılıb. Ceyhun Bayramov da ötən gün buna dair açıqlama verdi və dedi ki, Zəngilandan Naxçıvana gedən yol bununla da qısalacaq. Azərbaycan və İran arasında sətiraltı da olsa münasibətlər hazırda gərgindir.
Güney Azərbaycanlıları fonunda və eləcə də İranın Qarabağla bağlı apardığı siyasət fonunda. Belə olan halda bu layihənin icrası ilə bağlı hər hansı bir mani ola bilərmi? İran tərəfinin necə reaksiyasını gözləyək? Bilirsiniz, müharibə bitəndən sonra istər Azərbaycan prezidenti, istər Türkiyə prezidenti çox gözəl bir təkliflə irəli çıxmışdılar. Bu təklif nədən ibarət idi? 3+3. Yəni, regionda yerləşən 3 ölkə, Ermənistan, Azərbaycan və Gürcüstan və regionla sərhədləri olan böyük dövlətlər İrandır, Türkiyədə və Rusiyanın birgə əməkdaşlığı. Təəssüflər olsun ki, Azərbaycandan asılı olmayaraq bəzi dövlətlər bundan imtina elədilər, o cümlədən İranda. Amma Azərbaycan tərəfi əlbəttə ki, hər zaman İranla çalışıb normal qonşu münasibətləri qurmağa və son zaman baş vermiş hadisələrin səbəbkarı İran tərəfidir. Amma buna baxmayaraq biz dünənləri Azərbaycan Xarici İşlər Nazirində fikirlərində bir gördük ki, Azərbaycan tərəfi baxmayaraq ki, müəyyən narahatçılıq var münasibətlərimiz arasında, amma bəzi iqtisadi sahələrdə bizim hansısa bir irəliləyişlərimizdən qeyd elədi. O cümlədən həmən o siz vurğuladığınız köprü ilə bağlı. Bəli, Azərbaycan tərəfi İranla bu sahədə əməkdaşlığını davam edir. Nəinki bu sahədə, hətta Cənub-Şimal koridorun vaxtı ilə Azərbaycan tərəfi İran ərazisində əlavə dəmir yolun çəkilməsi üçün kredit də ayırmışdı İran tərəfinə. Yəni, Azərbaycan tərəfi əməkdaşlığı üçün hər zaman açıqdır və bu körpünün tikilməsi müsbət hal kimi, demək olar ki, bizim münasibətlərimizdə yeni bir mərhələnin açılması üçün mən qiymətləndirirəm və hesab edirəm ki, bu işlər davam eləməlidir və biz Zəngizur koridorundan deyirik ki, paralel olaraq İran ərazisindən də belə bir yolun olması ancaq və ancaq istər Azərbaycan-İran münasibətlərinə, istərsə də ümumiyyətlə regionda kommunikasiyaların inkişafına müsbət addım kimi qiymətləndirilə olar. Murad bəy, Ceyhun Bayramov Xarici İşlər Nazirindən dünən başqa bir açıqlamada gəldi. Qarabağ erməniləri ilə təmaslar qurulub və bundan sonra da qurulacaq. Qarabağda bir separatçı rejim var, bir də onların girovuna çevrilmiş bizim vətəndaşlarımız. Təmaslar, diyaloq necə qurulmalıdır? Bu sual hər zaman istər siyasi şəklə Azərbaycanda, o cümlədən Ermənistanda maraqlandırır. Mənim düşüncəm ondan ibarətdir ki, bəli, biz ayırmalıyıq Qarabağ ərazisində yaşayan sadə ermənilərlə, orada separatizmi daimi dəstəkləyən, separatizmdən özü üçün siyasi kariyera quran və kənardan göndərilən müxtəlif emisallar həmən o separatizmə istifadə edərək böyük dövlətlərin maraqlarına nail olmaq üçün apardığı fəaliyyət. Bunları biz ayırmalıyıq. Biz birinci növbədə münasibətlərimizi orada yaşayan erməni əhalisiylə qurmalıyıq. Həmən o separatçılara, onlara rəhbərliyə elən qurumları, onları bir mənalı olaraq bu prosesdən ayırmalıyıq. Ona görə ki, onların məqsədləri tamam başqadır və onlar bir mənalı olaraq həmən o erməni əhalisinin Azərbaycan dövlətinə inteqrasiyasının qarşısını müxtəlif yollardan alacaqlar. Amma sadə ermənilərlə vaxtı ilə artıq bu proseslər başlanmışdı da, hətta biz bəzilərini də bilirik, biz bilirik ki, məsələn, Sarsəng su ambarının monitoring vaxtı bizim əməkdaşlığımız olub. Hətta Laçın yolunu tikilən vaxtı Azərbaycan mütəxəssisləri ermənilərin kəndlərinin içində heç bir mühafizəsiz fəaliyyət göstərdilər. Tamasları qururdular. Erməni tərəfi müraciət edirdi ki, necə işlə təmin olmaq olar Azərbaycanla və s. və s. Yəni, bu elementlər var idi və hesab edirəm ki, bu istiqamətdə biz fəaliyyətimiz göstərməli. Birinci növbədə hansı istiqamətlərdir? Bilirsiniz ki, orada yaşayan ermənilərin də müxtəlif sosial problemləri var. Onların pensiya təminatı var, iş təminatı var. Ondan başqa onların müxtəlif kommunikasiyalara çıxış tələbləri var. Və bir çox onların maraqları var ki, hansını ki Azərbaycan tərəfi istifadə edə bilər bu münasibətləri qurmaq üçün. Və Azərbaycan tərəfi doğrudan da açıqdır buna. Tarixdə mən belə bir hal bilmirəm ki, qalib ölkə müharibə bitəndən sonra səhərsi günü sülh əlini uzatsın uduzmuş ölkəyə. Amma Azərbaycan tərəfi birinci gündən buna çalışırdı və həmən o koridordan söhbət gedir, bir növ, Laçın koridorundan söhbət gedirsə, biz görürük ki, 2 il ərzində Azərbaycan tərəfi o koridorun fəaliyyəti üçün bütün şəraiti yaratmışdı.
Heç bir Azərbaycan tərəfindən orada mani olmamışdı. Baxmayaraq ki, erməni tərəfi bu kommunikasiyanın açılmasına suistifadə edirdi. Yəni, hesab edirəm ki, orada yaşayan erməni əhalindən əlaqələr qurmaq üçün kifayət qədər imkanlar var. Azərbaycan QHT-ləri vasitəsilə olanla təmaslar qura biləri, müxtəlif dövlət qurumları vasitəsindən, qazla təminatı, işıqla təminatı, su ilə təminatı, belə vacib məsələlər var ki, hansından onlar istəsələr də belə imtina eləyə bilməzlər, ona görə ki, geografi baxımından onlar asılıdırlar Azərbaycandan. Yəni, bu istiqamətlərdən biz faydalanmalıyıq. Nazirin vurğuladığı daha bir istiqamət var idi ki, Birləşmiş Ştatlarla münasibətlərimizin daha yaxşı müstəviyə gəlməsi üçün perspektivlər mövcuddur. Yəni, biz əslində buna da fokuslanmalıyıq. Amma Birləşmiş Ştatlarda da zaman-zaman, xüsusilə də Ermənistanı müdafiə eləyən bəyanatlar səsləndirilir, müxtəlif spikerlər, müxtəlif çıxışlar edirlər. Belə olan halda Birləşmiş Ştatlar Azərbaycan münasibətlərini Qarabağ məsələsi ilə bağlı necə tənzimləməliyik? Bilirsiniz, Amerika Birləşmiş Ştatları böyük dövlətdir və Amerika Birləşmiş Ştatlarında müxtəlif institutlar mövcuddur və o institutlar bir-birindən fərqlidirlər, müstəqildirlər. Ola bilsin ki, hansısa bir qurumlar, xüsusi olaraq, məsələn, kongresdir və s. Ola daima olaraq erməni diasporasına sıx əlaqələri olduğuna görə, erməni lobbistlərinin aslı olduğuna görə, erməni maraqlarına irəli gələrək bir çox bəyanatlar verirlər. Amma Amerikanın dövlət qurumları, xüsusi olaraq dövlət departamentidir, müdafiə naziridir və s. qurumlar, onlar daim olaraq Amerikanın maraqlarını üstün tuturlar hər hansı bir orada diasporanın maraqlarından. Bu baxımdan biz görürük ki, son dövrlər Amerika dövlət departamentinin rəhbəri, əgər mən səhv eləməmsə, bu il ərzində 7 dəfə Azərbaycan prezidenti ilə telefon əlaqəsində olub. Bu, onun göstəricisidir ki, Amerika Birləşmiş Ştatlarının dövlət qurumları Azərbaycanla əməkdaşlığa, xüsusi olaraq Ermənistan-Azərbaycan münasibətlərinin bərpasında öz fəaliyyətlərini artırmaq istiqamətində çalışırlar. Və belə bir böyük dövlətin maraqlarından biz də həlbəttə ki, bəhrələnməliyik və nəzərə alaq ki, onların irəli sürdüyü təkliflər də heç də o qədər də Azərbaycanın mənafiyinə zidd deyil. Biz müqayisə eləyəndə müxtəlif sülh müqabilələrin variantlarını biz görürük ki, məsəl üçün, Amerikanın irəli sürdüyü təkliflərin içində Qarabağ üçün hər hansı bir müstəqillik və yaxud statusun olması ilə bağlı təkliflər yoxdur. Murad bəy, variantları az sonra müzakirə eləyərik, çünki bu geniş mövzudur. İstəyərdik ki, Şuşa-Xankəndi yolunda keçirilən etiraz aksiyasından canlı bağlantı yaradaq, oradakı son vəziyyəti öyrənək, daha sonra isə Vaşinqton variantı üzərindən də müzakirəmizi davam etdirərik. Siyasi müstəvidə məsələləri müzakirə edirik ki, nəticələr nədən ibarət ola bilər. Murad bəy, az öncə siz Vaşinqton variantı üzərindən danışırdınız. Xərc edəcəm fikirlərinizi davam etdirəsiniz. Biz Vaşinqtonla Azərbaycan əməkdaşlığını müzakirə edərkən biz yaddan çıxartmamalıyıq ki, Vaşinqton hər zaman Azərbaycanın böyük geoekonomik layihələrinin dəstəkləyicisi olub. Yadınızdadırsa, neft kontraktlarının birinci növbədə Amerika Birləşmiş Ştatları dəstəkləyib. Həmən o neft kontraktların nəticəsində hasil olan neft məhsullarının dünya bazarlarına çıxartmaq üçün olan layihələri Amerika Birləşmiş Ştatları dəstəkləyib və bugünləri də Azərbaycanın böyük bir qaz xabına çevrilməsini, Cənubi Avropanın qazla təmin olunmasının layihələrini də dəstəkləyici Amerika Birləşmiş Ştatlarıdır və gələcəkdə bizim böyük layihələrimiz var, Orta Asiya qazının Avropa bazarlarına çıxartmaq. Biz yenə də görürük ki, bunu da dəstəkləyən tərəf Amerika Birləşmiş Ştatlarıdır. Ona görə Amerika ilə əməkdaşlıq Azərbaycan üçün hər zaman fayda gətirir. Bir məsələni öyrənmək istəyirəm. Vaşinqton variantından danışdınız. 2022-ci il ərzində Moskva olsun, Soçi olsun, Praqa, Brüssel bu danışıqları bir fayda vermədi, belə demək olarsa. Və Vaşinqton variantından da danışılır. Gələn il hansı variantlar sizə doğru olacaq ki, bu münasibətlər tənzimlənsin? Çox ehtimal ki, Vaşinqton variantının perspektivləri artır. Bunu mən nəyə əsasən deyə bilərəm? Biz görürük ki, Ermənistan tərəfi bir mənalı olaraq Rusiya platformasında keçirilən bütün görüşlərin qarşısını almaq çalışır. Bizim gözümüzün qarşısında keçən həftə Rusiyada Xarici İşlər Nazirinin görüşündən Ermənistan tərəfi imtina elədi. Hətta bu yaxınlarda Sankt-Peterburqda MDB ölkələrin rəhbərlərinin görüşündə də biz rəsmi olaraq üç tərəfli görüşün şahidi olmadıq.
ve bunun karşısını bir mənalı olarak Ermənistan tərəfi alır ve səbəb kimi de çok güman ki Ermənistan tərəfi de çalışır Qərb variantlarını üstünlüğü versin. Ona göre bu baxımdan Qərb variantlarının perspektivi artır. Azerbaycan için ise farklı değil. Azerbaycan mövqeleri çok güclüdür. İstənilən platformada, istər Rusya platforması, istər Qərb platformasında öz maraqlarına nail olacaq. Hatta biz bilirik ki, Rusya platformasında belə bir fikir söylenmişti ki, Qarabağın statusuyla bağlı gələcəyə qalsın. Bununla bağlı Azərbaycan tərəfi qəti mövqeyini qoydu. Cənab Prezident Soçi'da, Prezident Putin'le görüşdən qabaq da bildirdi bunu ki, Qarabağla bağlı hər hansı bir müzakirə, danışıq Azərbaycan tərəfi qabul etmir və etməyəcək. O cümlədən bunu Xarici İşlər Nazirimizə təkrarladı. Ona görə Azərbaycan üçün hansı platformada, hansı istiqamətdə bu danışıqlar gecəcək fərq etməz. Bizim mövqelərimiz güclüdür, bizim mövqeyimiz bir mənalıdır. Təşəkkürümüzü bildirin. Murad Bey, minnətdarıq sizə studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bölüşdüyünüz üçün. Sağ olun.